Hazır levəngidən kükü, qoz kükü. Deməli, levəngi, yumurta əlavə edirik. Və biraz duz qatırıq ki, yumurtadan duz olsun deyə. Çünki levəngiyə əvvəlcədən təbii ki, duz qatılır. Və bunu qarışdıracağıq. Kükünü bildiyiniz kimi sobada da bişirmək olar. Amma bugün mən tavada bişirəcəm. Tavanı yağlamışam. Və əlavə edib indi yayacağım hər tərəfə, qabı da təmizləyərək əlavə edirəm buram və qapağını qoyub hələ ki bir tərəfli bamonda bişirəcəm. Kükümüz bir tərəfli bişdi, indi onu çevirməliyik. Bu müddətə biz düyünü də süzdüm, kartof plov edirik. İndi bunların hamısını yığacağım böyük qazana. Böyük qazanda çevirə bilməzdim deyə kükün bir tərəfini tavada bişirdim. Bu bişməmiş tərəfini çevirəcəm qazanın dibinə, üzərinə də plov yığacam. Qazanın dibini yağlamışıq, kükünü bura əlavə edirəm və üzərinə plov əlavə edirəm, kartoşka plov. Bu resept səhifədə var, axtarıb tapa bilərsiniz, çox dadlı olur. Üzərinə həmişə kimi yağ əlavə edib, qoyuruq dəmən. 45 dəqiqə bamonda dəmində qalacaq və plovumuz hazır olacaq o vaxtda. Qazanın qapağını gördüyünüz kimi dəsmal bürüdük və çox vam edirik xodunu. Plovumuz hazır xanımlar. Gördüyünüz kimi kükü də plovun altında bişib, düyümüz də dam alıb. Siz də hazırlayın. Hər kəsə nuş olsun.